Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Mingəçevirdəki silahlı insidentə görə daha 2 nəfər saxlanıldı. Marşrut avtobusu ilə minik maşını toqquşdu, 6 nəfər xəsarət aldı. Evdən 5000 manat dəyərində qızıl ziynət əşyaları uğurlandı. Keçmiş məhkum qanunsuz silah sursa saxladığı üçün saxlanıldı. Bir gündə 21 cinayətin üstü istizlərlə açıldı. Bakının Sabunçu rayonunda qəza baş verib, sərnişin avtobusu ilə minik maşını toqquşub. Səhər saatlarında Zabrat Maştağı avtomobil yolundakı körpünün üzərində sürücü Cahangirov Elgin Otel oğlunun idarə etdiyi 107 nömrəli müntəzəm marşrut xətti üzrə hərəkət edən avtobusla eyni istiqamətdə qarşısında hərəkət edən və körpü üzərində idarə etmədən çıxaraq fırlanıb hərəkətin əks istiqamətində dayanmış Quliyev Əbil Zabil oğlunun idarə etdiyi VAZ-2107 markalı minik avtomobili ilə toqquşub. Qəza nəticəsində avtobusun sürücüsü və sərnişinləri 50 yaşlı Kərimova Aytən Əfələddin qızı, 54 yaşlı Məmmədova Fidan Rasim qızı, 59 yaşlı Balakişiyeva Mühbarə Cuma qızı, 27 yaşlı Məmmədov Əli Rasim oğlu, 24 yaşlı Həsənov Elşən Məmmədoğlu və 29 yaşlı Rüstəmzadə Murad İlqar oğlu yüngül dərəcəli xəsarətlər alaraq 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıblar. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə, toqquşmadan yayınmaq üçün avtobusun sürücüsü manevr etmək istəsə də, yol sürüşkən olduğundan nəqliyyat vasitəsi idarə etməni itirib, nəticədə avtobus yoldan kənara çıxıb. Faktla bağlı araşdırma aparılır. Xızır rayon polis şöbəsi əməkdaşları tərəfindən qanunsuz saxlanılan silah sursatın aşkarlanaraq götürülməsi məqsədi ilə əməliyyat axtarış tədbiri keçirilib. Əməliyyat nəticəsində rayon ərazisində yerləşən bir yaşayış evinin həyətyanı sayəsindən döyüş sursatları aşkarlanıb. Xızır rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Giləzi qəsəbə sakini əvvəllər dəfələrlə məhkum olunmuş Kamal Əhədova məxsus fərdi yaşayış evinin həyətyanı sayəsindən 3 ədəd əl qumbaraları, 66 ədəd 7.62 mm, 78 ədəd 12.7 mm və 3 ədəd 14.5 mm patronlar, eləcə də müxtəlif avtomobillərə məxsus 3 ədəd dövlət qeydiyyat nişanları aşkar edilərək götürülüb. Polis əməkdaşları tərəfindən aşkar olunan əl qumbaraları patronlar saxlanılması üçün adiyyat üzrə anamanın əməkdaşlarına təhvil verilib. Faktla bağlı Xızır rayon polis şöbəsində araşdırmalar aparılır. Bakıda evdən qızıl ziynət əşyaları uğurlanıb. Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinə Binə qəsəbəsi ərazisindəki evlərin birindən 5000 manat dəyərində qızıl ziynət əşyalarının uğurlanması barədə müraciət daxil olub. Dərhal polis əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində uğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Həsən Hüseynov və Əli Əmirxanov müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Respublikanın daxili işlər orqanları tərəfindən ötən gün ərzində törədilmiş 21 cinayətin üstü isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 11 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 45 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 29 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında bir ağır yol nəqliyyat hadisəsi baş verib. Nəticədə bir nəfər ölüb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 12 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 43 nəfər saxlanılıb. Bu ilin yanvar ayının 20-sində Mingəçevir şəhər sakini Ziyad Mirzəyevin odlu silahdan açılmış atəş nəticəsində xəsarət alaraq xəstəxanaya daxil olması faktı ilə bağlı Mingəçevir şəhər prokurorluğunda cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin olunub. Eləcə də iş üzrə digər zəruri istintaq əməliyyat tədbirləri həyata keçirilib. Daha 2 nəfər saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə aparılmış istintaqla qeyd edilən tarixdə saat 18 radələrində Mingəçevir şəhər sakini Elsəvər Quliyevin qohumu Firdovsi Qasımov ilə birlikdə sonuncunun idarə etdiyi Hyundai Sonata markalı avtomobili ilə əvvəllər aralarında baş vermiş münaqişə ilə əlaqədar Ziyad Mirzəyevdən qisas almaq məqsədi ilə sonuncunun sərnişini olduğu VAZ-2107 markalı avtomobilin qarşısını kəsərək avtomobildən düşüb üzərində gəzdirdiyi odlu silahdan 2 dəfə atəş açaraq onu yaralamasına
Ziyad Mirzəyev avtomobildən düşüb qaçarkən Elsəvər Quliyevin ona doğru üçüncü dəfə atəş açmasına, lakin yaranmış səs-küylə bağlı ətrafa xeyli adamın toplaşması səbəbindən cinayətkar niyyətini tam başa çatdıra bilmədən gəldiyi avtomobillə hadisə yerindən uzaqlaşmasına əsaslı şübhələr müəyyən edilib. Həmçinin təxirəsalınmaz istintaq əməliyyat tədbirləri ilə Elsəvər Quliyevlə qabaqcadan əlbir olan və Ziyad Mirzəyevi izləyərək onun yeri barədə Elsəvər Quliyevə məlumat verən digər qohumu Ülvi İsmayılovun hadisə zamanı odlu silahdan açılan atəş nəticəsində yaralanan və hadisə yerindən qaçan Ziyad Mirzəyevi öldürmək məqsədi ilə üzərində gəzdirdiyi baltanı götürüb onu təqib etməsinə, Ziyad Mirzəyevin yaşayış binasının arasında gözdən itməsi və yaranmış əlverişsiz şəraitlə əlaqədar öz cinayətkar niyyətini başa çatdıra bilmədən hadisə yerindən uzaqlaşmasından şübhələr üçün əsaslar müəyyən edilib. Bundan başqa istintaqla Elsəvər Quliyev və Ülvi İsmayılovun qabaqcadan əlbir olaraq törətmiş olduqları xüsusilə ağır cinayətin qohumları Nahid Həsənov və Firdovsi Qasımov tərəfindən bilərəkdən gizlədilməsinə əsaslı şübhələr müəyyən edilib. Elsəvər Quliyev və Ülvi İsmayılova Cinayət Məcəlləsinin 29.120.2.1-ci bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilərək barilərində məhkəmənin qərarı ilə həbs, Firdovsi Qasımov və Nahid Həsənov isə Cinayət Məcəlləsinin 307.3-cü qabaqcadan vəd etmədən xüsusilə ağır cinayəti gizlətmə maddəsi ilə ittiham elan edilərək barələrində polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20.55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.